Azərbaycandan Rusiyaya 36 ton yumurta ixrac edilib. Bu barədə Rusiya Federasiyasının baytarlıq və fitosanitar nəzarət üzrə Federal Xidməti məlumat yayıb. Bildirilib ki, dekabrın 19-unda Yara Kazmalyar sərhəd keçid məntəqəsi vasitəsilə Azərbaycandan Rusiyaya 612 min ədəd, yəni 36 ton yumurta gətirilib. Qeyd olunub ki, bu barədə razılıq Rosselkhoznadzor ilə Azərbaycan Qida Təhlükəsizliyi arasında bu ilin noyabrında aparılan danışıqlar zamanı əldə edilib.